Bugünlərdə sonuncu deportasiya zamanı tərk etmək məcburiyyətində qaldığımız Qərbi Azərbaycan ərazisindəki 300-ə yaxın yaşayış məntəqəsinə aid 600 qəbristanlıqla bağlı tədqiqatımızı başa vurmuşuq. Bu qəbristanlıqlardan 450-dən çoxu yer üzündən tamamilə silinib. Bunu Milli Məclisin bugün keçirilən iclasında Millət Vəkili Qərbi Azərbaycan Cuması'nın sədri Əziz Əkbəli dedi. Biz iki nəfər alim bugünlərdə sonuncu deportasiya zamanı tərk etmək məcburiyyətində qaldığımız Qərbi Azərbaycan ərazisindəki 300-ə yaxın yaşayış məntəqəsinə aid 600 qəbristanlıqla bağlı tədqiqatımızı başa vurmuşuq. Bu qəbristanlıqlardan 450-dən çoxu yer üzündən tamamilə yox edilmişdir. 150-yə yaxının dağıdılmış qalıqlarını ancaq müşahidə eləmək mümkündür. 600 qəbristanlıqdan cəmi 2-si Amasya rayonunun Qaranamaz və Kalinno rayonunun Cücəkət qəbristanlıqları hələlik salamatdır. Vəssalam. Təsəvvür edin, 600 qəbristanlıqdan cəmi 2-si hal-hazırda 3 qəbristanlıq üzərində iş gedir. Vedi rayonunun Şidli, Zəngibasar rayonunun Sarvanlar və Rəngbər kətlərinin qəbristanlıqları üzərinə qum və torpaq verilərək izləri itirilməkdədir. Basar Keçər rayonunun 4 kəndində Sarı Yaqub, Daşkənd, Yuxarı Şorca və Can Əhməd kəndlərində qəbristanlıq ərazilərində tanklar üçün iri hərbi istehkamlar salınıb. Deputat onu da qeyd etdi ki, bütün bunlar bəşər tarixində analoğu olmayan vandalizm hərəkatıdır və bunda təkcə Ermənistan günahkar deyil. Həm də onu bu cinayətlərə sürükləyən, özünün Azərbaycanofob siyasətindən bugün də əl çəkmək istəməyən dövlətlər günahkardır. Millət vəkili Ceyhun Məmmədovun sözlərinə görə Azərbaycanın inkişafını bir sıra ölkələr və beynəlxalq təşkilatlar Azərbaycan gənclərinin düşüncələrinə təsir etmək, vətənpərvərlik hisslərini zəiflətmək, dövlətçilik mövqeyini zəiflətmək üçün çox ciddi cəhdlər göstərir. Prezident İlham Əliyevin qeyd etdiyi kimi artıq ölkəmiz yeni bir mərhələyə daxil olub. Bu mərhələnin ən önəmli istiqamətlərindən biri də ölkəmizdə ideoloji işin daha da gücləndirilməsidir. Proseslərin təhlili göstərir ki, Azərbaycanın inkişafını istəməyən bir sıra ölkələr və beynəlxalq təşkilatlar Azərbaycan gənclərinin düşüncələrinə təsir etmək, vətənpərvərlik hisslərini zəiflətmək, dövlətçilik mövqeyini zəiflətmək üçün çox ciddi cəhdlər göstərirlər. Bu məqsədlə bir sıra layihələr həyata keçirir, ciddi maliyyə vəsaiti ayırırlar. Bu, özünü qərb dövlətlərinin ölkəmizdə insan hüquq və azadlıqlarının qorunması, gender bərabərliyinin təmin olunması ilə bağlı layihələrdə eyni zamanda bir sıra müsəlman ölkələrinin ölkəmizdə həyata keçirmək istədikləri dini təbliğatda da açıq aydın göstərir. Millət vəkili Hikmət Məmmədov isə COP29 ilə bağlı ölkəmizə qarşı şantaj və iftiradan danışdı. Azərbaycan prezidenti 7-ci çağırış Azərbaycan Respublikası Milli Məclisinin açılışında dedi ki, Azərbaycanda ictimai rəy üzərində hakim olmağa çalışan qüvvələr var, ancaq onlar bu məqsədlərinə çata bilmirlər. Məsələnin bir tərəfi aydındır. Yəni biz həmişə bildiririk ki, ənənəvi ampulalarında olan beynəlxalq təşkilatlar, insan hüquqları təşkilatı adına Azərbaycana qarayaxma kampaniyası aparırlar. Amma adını çəkmək istəmədiyim Azərbaycan siyasi sisteminin outsideri olan bir partiya var. Mən onun adını çəkib burada reklam eləmək istəmirəm. O partiyada bir mən bəyanat verir. Təsbih etdiyim bir məsələ var. Sadəcə onu görüşmək istədim. Tutaq ki, o yalancı insan hüquqları təşkilatlarının COVID-19 ilə bağlı yaydıqları mətndə həmin partiyanın yaydığı mətndə məzmunu birə-bir eynidir. Yəni, bu bir daha onu göstərir ki, mətnlər eyni mərkəzdən hazırlanır, ötürülür və Azərbaycan ictimai rəyində bir iz buraxmağa çalışırlar, amma bu baş tutmayacaq.